Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 2 mərtəbəli 5 otaqlı həyət evimiz saçda çıxıb. Hal-hazırda evin çöldən ümumi görünüşünü çəkirəm, belə bir görünüşü var. Tam təmir olunur, yəni son tamamlanma işləri gedir evdə. Tam təmir olunub, avuziyyə təhvil veriləcək. 2 mərtəbəlidir, 5 otaqlıdır, tutsalıdır. Yəni nə qiymətə satılıb, kreditlə satılmıb. Bura evimizin həyəti. Qaz suyu işıq çəkilib. Yerdən gördüyünüz kimi. Haradasa 1 metr hündürdə inşa olunub. Bir sözlə gözəl səliqəli ev. Bura evimizin giriş hissəsidir. Burada yerləşir evimizin mətbəxi. Yəni mətbəx burada nəzərdə tutulur. Burada yerləşir evimizin sanitar qovşağı. Burada biraz material olduğundan biraz yaxşı alınmaq istəyirsiniz. Burada sağda yerləşir evimizin qonaq otağı. Burada otaqlardan ikincisi, yəni birinci mərtəbə olan ikinci otaq. Kombi xəttləri çəkilib. Deməli, birinci mərtəbədə yerləşir 2 otaq, 1 mətbəx, 1 sanitar qovşağı. Burada belə bir kladovkada yığmaq olar. İkinci mərtəbədə isə yerləşir. Gedin ikinci mərtəbəni çəkək. İkinci mərtəbədə olmalı 3 otaq, 1 sanitar qovşağı. Hal-hazırda ikinci mərtəbəsindəyik. Bu ikinci mərtəbə olan evimizin otaqlarından biridir. Bu ikinci mərtəbə olan evimizin sanitar qovşağıdır. Burada yerləşir ikinci mərtəbə olan evimizin ikinci otağı. Gözəl səliqəli evlər. Qiymət də münasibdir. 2 mərtəbəli 5 otaqlı qiymət 65 min manat. Yəni real müştəriyə endirim olmayacaq. Burada yerləşir ikinci mərtəbədə olan üçüncü otaq. Bir daha təkrar edirəm. İkinci mərtəbədə 3 otaq, 1 sanitar qovşağıdır. Birinci mərtəbədə 2 otaq, 1 sanitar qovşağı, 1 mətbəx yerləşir. Burada belə bir eyvan da var. Xırdalanın hündür yerində yerləşir bura, gördüyünüz kimi. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, da olun.